Qiymətinin artacağı barədə yayılmış şayələr həqiqətə uyğun deyil. Bu barədə aynəsə dövlət neft şirkətindən məlumat verilib. Qurumdan bildiriblər ki, belə bir məsələ gündəmdədir və sürücülər benzini əvvəlki qiymətə alacaqlar. Tarif Şurasından da bildiriblər ki, bu məlumatın əsası yoxdur. Benzinin qiymətinin artması məsələsi Tarif Şurasında müzakirə olunmayıb. Bu saata çatdıracağımız xəbərlər bu qədər. Ən son xəbər.